Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İran-İsrail müharibinin Gəzza zolağından başqa yaxın şərqin digər bölgələrinə də yayıla biləcəyi barədə xəbərdarlıq edib. Big Az Ahar Azəsinədən xəbər verir ki, bu barədə İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan bildirib. Mən müharibə cinayətkarlarına və onların bölgədəki tərəfdarlarına xəbərdarlıq edirəm ki, çox gec olmadan İsrailin mülki şəxslərə qarşı cinayətlərini dayandırsınlar. Ola bilsin ki, yaxın bir neçə saat ərzində çox gec olacaq, Abdullahyan deyib.